Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Milli Məclisin növbəti iclası keçirildi. Bolqar generaldan Rusiya ilə bağlı şok açıqlama. Azərbaycanda polis rəisi özünü güllələdi. Köçəryandan Zəngəzurda təxribat. Rusiyaya getmək istəyənlər üçün qaydalar asanlaşdı. ABŞ Əfqanistanda hərbi iştirakına son qoyur. 20 ildən sonra bu ölkəni tərk edir. Çin də bir neçə gün əvvəl vətəndaşlarına müraciət edərək Əfqanistanı tərk etməyə çağırıb. Telegraf.com xəbər verir ki, bunu Milli Məclisdə çıxışı zamanı deputat Qüdrət Həsənquliyev deyib. O bildirib ki, Azərbaycanın sülhməramlılar tərkibində Əfqanistanda 120 hərbçisi var. Stat. Mənim fikrimcə parlamentin müvafiq komitəsi bu məsələni müzakirə etməlidir. Eyni zamanda hökumətə də müraciət edilməlidir. Nə qədər gec deyil, oradan çıxmalıyıq. Statın sonu. Deputat qeyd edib ki, ABŞ ərazidən çıxdıqdan sonra Taliban rəsmi Əfqan hökumətinin nəzarətində olan əraziləri bir-bir ələ keçirir. Stat. Orada İslam Respublikası qurmaq istəyirlər. Əhali bunu istəyir. Xalqa imkan vermək lazımdır ki, təbii inkişaf yolu ilə geçsin. Statın sonu. Bolqar general Valentin Tsankov Qaradənizdəki vəziyyəti 2-ci Dünya müharibəsindən əvvəl SSRİ Almanya sərhədində baş verənlərlə müqayisə edib. Briqada generalı son gəlişmələrin fonunda NATO və Rusiya arasında hərbi toqquşma riskinin kritik həddə artdığını deyib. O qeyd edib ki, Qaradəniz Rusiya və NATO silahlı qüvvələri arasında birbaşa təmas nöqtəsinə çevrilib. General burada mütəmadi keçirilən təlimlərin həqiqi hərbi əməliyyatların başlamasına rəvac verdiyini bildirib. Tsankov Rusiyanın bölgədəki hakim mövqedə olmasına, NATO-nun da bölgədə indiyədək misli görünməmiş təlimlərə başladığına diqqət çəkib. General hesab edir ki, baş verənlər münasibətlərin kəskinləşməsinə və gərginliyin artmasına səbəb olur. Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi Rahib Mirzəyev bugün səhər saatlarında xidməti otağında tabel silahından istifadə etməklə intihar edib. Bu barədə Daxil İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır. Ermənistan hüquq mühafizə orqanları Sünik rayonunun Vorotan kəndinin başçısı Suren Ohancanyanın evində axtarış aparır. Bu barədə Ohancanyanın özü məlumat verib. Onun sözlərinə görə hüquq mühafizə orqanları məhkəmənin icazəsini göstəriblər. Hazırda onun evindədirlər. Bundan əvvəl İravan Yurisdiksiya Məhkəməsi son seçkilərdə vətəndaşları sabiq prezident Robert Köçəryanın Hayastan blokuna səs verməyə məcbur etmək ittihamı ilə Qaraxunç kəndinin başçısı Lusina Avetyanın həbs edilməsi barədə qərar qəbul etmişdi. Rusiya Daxili İşlər Nazirliyi müvəqqəti yaşayış icazəsinin ləğv edilməsini özündə ehtiva edən xaricilərin ölkəyə giriş və qalma qaydalarına dəyişikliyi hazırlayıb. Bu barədə Rusiya Daxili İşlər Nazirliyinin portalında məlumat verilib. Daxili İşlər Nazirliyi ölkə ərazisində qalmaq üçün 3 miqrasiya rejiminin qurulmasını təklif edir. Qısa müddətli, yəni təqvim ili ərzində ümumilikdə 90 gündən çox olmayan, uzun müddətli, yəni daimi yaşamaq üçün icazə almadan təqvim ili ərzində ümumilikdə 90 gündən çox və daimi yaşayış yeri, yəni müddətsiz. Eyni zamanda əllərində icazəsi olan əcnəblərə Rusiyadan çıxmadan qalma məqsədlərini dəyişdirmək imkanı verilir.